Azərbaycan qəhrəman ordusu və döyüş meydanında qazandığı qələbə ilə 30 illik status quo-nu dəyişdirdi. Bu fikirləri Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu hökumət üzvləri ilə keçirilən toplantıda bildirib. Bundan sonra da Azərbaycanı dəstəkləməkdə davam edəcək deyən Mövlud Çavuşoğlu Türkiyənin Dağlıq Qarabağda atəşkəsə nəzarətindən də danışıb. Bir kere Azərbaycanın haqlılığı və torpaq bütünlüyü bu anlaşmayla bir kez daha təyin edildi. İkincisi, Azərbaycan yaklaşık 30 yıldır işgal altında olan topraklarını geri alıyor. Bir kısmını askeri gücüyle aldı, bir kısmını da mutabakat çerçevesinde geri alıyor. Üçüncüsü, işgal altındaki Azərbaycan topraklarından kaçmak zorunda kalan kardeşlerimiz evlerine geri dönebilecek. Dördüncüsü, Nahçıvan ile Azərbaycan arasında bağlantılar tesis edilecek. Biz de Azərbaycan'ın talebi üzerine bu ateşkesin ve anlaşma hükümlerinin uygulanmasının denetim amacıyla sahada olacağız. Bunun için meclisten de zaten yüce meclisimizden tezkere kabul edildi. Bunun için üçlü anlaşmanın 5. maddesinde kayıtlı ortak merkezin kurulması amacıyla